Ben bugünkü videomu Leytman Prefsetler Fuad oğlunun əziz xatirəsinə həsr edirəm. Bugün Prefsetlerin həyat hecarəsini sizin üçün səsləndirəcəm. Çekdik döyüş yolunu sizlərlə görüşəcəm. Dizəcəyim videoya çıxacağım. 1998-ci ilin oktyabr ayının 25-i Quba rayon Zərdabi qəsəbəsində Priyevlər ailəsində dünyaya bir körpə göz açır. Babası Paşa kişi körpəyə Səttər adını verir. Ancaq kimsə bilmir ki, 22 ildən sonra Səttərin adı Səttər xanına tən səslənəcəkdir. Səttərin kiçik yaşlarından idmana böyük marağı olub. Qəsəbənin uşaqları futbol oynayan zaman Səttər onları maraqla izləyərdi. Səttər hələ uşaqlıqdan çox mehriban olub. 2004-cü ildə Zərdabi qəsəbəsini Bayram Şamirov adına orta məktəbin birinci sinifinə daxil olmuşdu. İlk sinif rəhbəri Heydəli Şufə müəllim Səttəri belə xatırlayır. Səttər kəlimsiz, sarışın, ancaq çox qaynar, enerjili bir uşaq idi. Başqa uşaqlar məktəbə çəkinə-çəkinə, valideynlərindən ayrılmaq istəməyərək gəlirdi. Səttər isə çox sərbəst, sanki çoxdanın şagirdi kimi gəlirdi. Buna da səbəb evlərinin məktəbə çox yaxın olması idi. Gülməyi, güldürməyi çox sevərdi Səttər. Yumor dolu, şən uşaq idi. Ona görə də yoldaşları onu çox sevərdi. Haqsızlığı sevməzdi Səttər. Adətən uşaqlardan soruşardıq ki, sən böyüyəndə kim olacaqsan? Oğlanların əksəriyyəti polis olacağam və ya əskər olacağam deyirdilər. Mən o zaman buna ötəri his kimi baxırdım. Yadımdadır. Səttərgil 8-ci sinfi bitirmişdilər. Bir gün Səttər mənim yanıma gəlib, müəllim, mən Naxçıvanskaya qəbul oldum, dedi. Mən zarafatla dedim, ay Səttər, tüfəng boyda deyilsən, başqa sənət, başqa peşə seçəydin də. Eyni zarafatla, gülə-gülə, böyüyəcəyəm də, müəllim, böyüyəcəyəm də, dedi. Hər evlərinə gələndə mənə də baş çəkərdi. Mütləq gələrdi. Çünki bilirdi ki, mən onu çox sevirəm, çox istəyirəm. Zarafatı ilə, şəngülüşü ilə qapını döyərdi. Mən kimdir, dedikdə isə, gəlin baxın da kiməm, deyirdi. Böyük kiçiyin yerini bilərdi Səttər. Onu qapıda görüb çox sevinər və onunla fəxr edərdim. Fəxr edərdim ki, mənim belə şagirdim var. Vətən sevən, ana sevən, böyük kiçik yerin bilib böyük müəllimlərinə belə hörmət edən bir şagirdim var idi. Ona görə fəxr edirdim. Hərbi paltar da ona elə yaraşırdı ki, Səddər, sən doğrudan da böyüdün. Elə böyüdün, elə böyüdün ki, Zərdabiyə sığmadın. Vətənimiz boyda oldun, Səddər. Vətən səni, sən də vətəni ucaltdın. Ruhun şad olsun, deyirəm, bala. Ruhun şad olsun. Sinif rəhbəri Rana müəllim Səddərə fəxr etdiyini bildirir. Mən Səttərin sinif rəhbəri olmuşam. Səttər 8-ci sinifdən hərbi liseyə qəbul oldu. Bu illər ərzində Səttər məktəbdə oxuduğu illərdə hamının sevimlisi olub. Səttər həm tərbiyəli idi, həm ağıllı idi, çox çalışqan bir şagird olmuşdu. Səttər, ən son Səttəri mən yayda evin qabağından keçəndə gördüm. Səttər dedi ki, mənə müəllim,
Elə sizin əhvalınızı soruşmaq üçün gəlirdim və evə girmədim. Ən son o cür xatırlayıram Səttəri. Səttər haqqında keçmişdə danışmaq ümumiyyətlə çox ağır dadama. Yəni biz çox mərd, qəhrəman bir oğul itirdik. Mən fəxr edirəm ki, Səttər kimi bir şagirdin, bu cür qəhrəman şagirdin mən müəllimi olmuşam. Və onun bu həyat yolu, qəhrəmanlığı hər zaman gələcək nəsillərə örnək olacaq. Allah rəhmət eləsin Səttərə. 2012-ci ildə 8-ci sinifi bitirərək Cəmşid Naxçıvanski adını hərbi liseyə qəbul olmuşdur. 3 illik lisey təhsilini bitirdikdən sonra 2015-ci ildə Heydər Əriyev adına Ali Hərbi Məktəbinə qəbul olmuşdur. Səttər uşaqlıqda və təhsil aldığı illərdə bir çox yarışlarda iştirak etmiş, diplomlara, mükafatlara, medallara layiq görülmüşdür. 2018-ci ildə Azərbaycan ordusunun 100 illiyi münasibəti ilə Azərbaycan ordusunun 100 illiyi medalına layiq görülmüşdür. Kursant olduğu vaxtlarda 707 nömrəli hərbi hissənin tank əleyhinə bölüyün 1-ci tağım komandiri vəzifəsində xidmət etmişdir. Moto atıcı bölmə, hissə və birləşmələrin döyüşə tətbiqi, xüsusi təyinatlı, texnika və sistemlər və s. ixtisasları olmuşdur. Səttər idmanla da məşğul olmuşdur. Onun idman müəllimi Aslan müəllim olur. Aslan müəllim onu belə xatırlayır. 3-cü sinifdə oxuyurdu. 1-ci sinifə bitirir. Yay mövsümündə mənim yanıma gəlir. Sərbəst güləş bölməsinə yazılır. Yəni, Səttər burdan bir yay mövsümündə elə qısa 3 ay ərzində Səttəri qarşı hələ bir ki, biraz münasibətim də yaxşılaşır. Biraz da mənə daha yaxın olur. Çünki Səttərdə elə xüsusiyyət vardı ki, özün içindəki olanı o da müəllim açırdı. Müəllimlə münasibətdə olmaq xoşdurdu, çəkinməzdi. Belə bir xüsusiyyət Səttər demək, ikinci sinifə qədəm qoyan vaxtı yarışlar olur. Tez-tez belə yarışları çatmalıdırlar. Çünki Səttər də cəmis cümlətən 3-4 ay məşğul olduğundan görə mən onların yarışı aparmadım. Bir dəfə özü evimə gəlir, mənə deyir ki, mənim xarş edirəm, mən də yarışları apar. Deyirəm Səttər, çox tələsmə. 3-4 ay ərzində məşğul olmuşaq, tez-tez yarışlar ərzində bilər. Zədə ala bilər, hər cəşə baş verə bilər. Çünki sən bir il məşğul ol, mən səni söz verirəm ki, səni hər yarışa sesən aparacaq. Bəli, elə də oldu. İkinci sinifi bitirdi Səttər, ikinci sinifdən başladı biz yarışlara getməyə. Səttəri birinci yarışı yadıma gəlir ki, indiyə kimi idi. Xızıda keçirilən yarış idi. Xızının açıq, Xızıranın açıq birinciliyi idi. Orada iştirak edirdik. Bəli, Səttər o çəkidə orada 26 kilo çəkisində iştirak edirdi. 26 kilo da çəkidə Səttər bütün qələbəni rəqiblərini udaraq birinci yerə çıxır. Və orada da hiss olunur ki, Səttərdə bir nəfusat vardı ki, həyəcan, qətiyyən həyəcan keçirməzdi. Yarış dövrü ərzində özün sadə, özün elə aparırdı ki, heç bir həyəcan da yoxuldu bu uşaqdı. Bəli, bu yarışdan sonra Səttər da özü açılışmışdı. Məcbur oldum da onu dəyəmiz yarışlara söz verdim, onu aparacağım. Yəni, ikinci yarışımız Biləcərdə baş verdi. Biləcərdə də iştirak edildi, orada 29 kiloda çıxmışdı. Çünki orada belə artığı var deyənə, biz 29 kilo bıraxdıq onu. Səttər həmin yarışda da üçüncü yerə çıxdı. Orada çünki ümit çəki yuxarıda qalaşır deyənə, hiç qalaşmadı. Yəni, xoşuma gəldi. Beləliklə yarışlanır. Bu yarışlarla belə, Səttərə olan münasibəti daha da yaxınlaşdı. Bizdə belə idi, yay mövsümündə. Demək, istər yay mövsümündə də səhərlər çıxardı uşaqlar, kurs eləyərdi. Axşamlar saat təxminən 5-in yarısında başlayan məşğulət saat 7-yə kimi çəkərdi. Səttər həm kurs eləyərdi səhərlər, həm də axşam məşğulərinə gələrdi. Çünki
Az yaşlı uşaqları mən axşam məşqlərində bıraxmırdım. O da ki, Səttar özü kimli olaraq gəlib mənlə xayiş eləyəndən sonra axşam məşqlərində çıxdı və beləncə ilə Səttar da inkişaf yaşından qabağa getdi. Bəli, Jö 3-cü sinifdə oxurdu Səttar, Jö 29 kiloda görüşürdü. Oradan gəldik, Sezəndəki yarışa iştirak edildi. Sezəndəki yarışda da ki, Səttar yenə qalib oldu. Birinci yerə çıxdı. Heç birdən sən üzündə görüm, tab olmaz, semicə olmaz. O adi şeyə baxırdı. Deyirdi, ki, bu yarışlar mənə çəkinədir. Bax, Səttar belə uşaq idi. Səttar bu yaşlardan çıxarılsadı. Demək olar ki, 4-cü sinifdə oxuyanda bir az da çəkisi qalxdı. O çəki gəlib 32-yə qalxmışdı. 32-də görəşirdi, çəkin bitir. Bir dəfə də olsun, mən də işitmədim ki, görmədim ki, Səttar nə yarışda həyəcan keçirsin, nə də yarışda mükafat alaq yerlər olanda sevinsin. Çünki o adı şeylər kimi baxırdı. Deyirdi, mən gələcəyimi, deyir, idmana bağlayacağım. Bəli, Səttar gəldik də belənçiliklə artıq 5-ci sinifdə oxuyurdu. Bir gün uşaqları cəriyə düzdü, yaxınlaşdım uşaqlar, dedim uşaqlar, gəlin biz sizinlə bir soru keçirik. Dedim, bunu dedin, nə sordun mu, belə bir şey oldu. Hamı cəriyə dedənir, hamıdan soruşur. Gələcəkdə hansı peşəni seçmişsin? Bəli, uşaqlar hamısına bir-bir soruşa-soruşa gedirdi. Bəzi hətta eləsi vardı, Səttar'da bir-iki yaşda elə böyüdüydü. Orada qrupda olurdu, iki yaşlı, üç yaş böyüdüyünlə böyük uşaqlar olurdu. Soruşurdum, hətta edir seçimi eləməmişim. Bəziləri bədən tərəf edilməsi seçdiyini deyirdi. Bəziləri əvvəl ağır məktəbə girməyi seçdiyini. Biri deyirdi, hələ seçimi eləməmişim. Yaxınlaşanda Səttar'a, Səttar birbaşa soruşdum, Səttar. Sənə nədir peşən seçdiyin? Dedim, mənim hərbisi olmaq istəyirəm. Dedim, otom, sən desən, 5-ci sinifdə oxuyursan, hərbi qatında məlumatın olmaz. Sən hərbisi bizdə nə deməkdir? Hərbici elədir ki, ən çətin peşələrdən biridir, amma ən şərəfli peşədir. Çətin də olsa da şərəfli, böyük şərəfli bir peşədir. Sən bax, seçim eləmədən, əvvəlcə fikirlər üçün dedi, yox. Mən hər gün deyə Tülüzada gedən, hərbi haqqında veriliş var, marş verilişim. Həmişə ona baxıram. Elə o vaxtında mən o seçimi eləmişim. Mən də xahiş edirəm, məlim mənə. O ələbə bizdə fərdi məşrək keçirilir. O məşrəyə də bıraq. Dedim, olsun. Bəli, bax, 5-ci sinifdən Səttar həm fərdi məşrəyimdə iştirak elədi, həm də ki, yarışlara getdi. Və birinci ilə bəlkəyə gəlib 8-ci sinifi bitirdi. 8-ci sinifi bitirib qutaran kimi Səttar gəldi yanıma ki, məlim mən. Naxşıvan skaldına məktəbə imtihana gedirəm. Dedim, sən okullar hazırlamadım. Get. Bəli, getdi. Sevinə-sevinə gəldi. Heç yerəncə sevinməmişdi. Heç bir yarışdı qaldı qalanda mənəncə sevinməmişdi Səttar. Dedim, mənim qəbul edirəm. Dedim, təbrik edirəm. Həli Səttar orta məktəbdə demək olar ki, orta səviyyədə okurdu. Düzdür, labbər aşağı sınıf aşağıda deyildi, ortada 4-5 yıldan dolanır. Amma bundan gələn ki, Naxçıvansı məktəbi bitirəndə daha önce o qədər sevinirdi ki. Çünki bu şuan oxuduğu şey o da məşhur məktəbdə yaxşıların sırasındaydı. Ən yaxşıların sırasındaydı. Hətta ki, bu fiziki imtihanlar vardı orada. İmtihanları verib keçəndən sonra yanıma sevinə-sevinə gələrdi ki, mən fiziki imtihanlardan 5 aldım. Bəli, bunu bitirdikdən sonra Səttar Ali Hərbi Məktəbinə qəbul olur. Bəli, bu məktəbi də Səttar müvəffəqiyyətlə bitirib, Leytenant zabitəsinə çatır. Bir gün Səttar gəldi, məktəbi bitirib, deyir, bəs mən məktəbi bitirmişəm, indi məni hərbi hissələrə göndərməlidirlər. Daha da uzaqlaşdıq, görüşdük, görüşdük. Aralandım biraz Səttardan, uzaqdan baxıb dedi. Səttar. Benim karşımda geleceğim bir generalim görür. Üreği vətən sevgisiyle döyünen Leytenant Priyev 2. Qarabağ müharibəsinin fəal iştirakçısı olmuş Füzuli, Cəbrayıl, Qubadlı, Qərvənd, Qartəpə və digər torpaqlarımızın azad olunmasında qəhrəmanlıqla iştirak etmişdir. Müharibənin başladığı gündən Füzulidən Xocabəndə qədər döyüş yolu keçmişdir. Əsas döyüşdüyü yer isə Xocabənd rayonu olmuşdur. Xocabənd rayonunda bir çox qruplarımızı mühasirədən xilas etmiş,
özü yaralı olduğu halda onlarla yaralı əsgəri döyüş meydanından çıxartmış və yaralı halda döyüşə qayıtmışdır. Sonuncu dəfə Xocavənd rayonu Qızılqaya və Üçtəpə istiqamətində 602 atsız yüksəklik uğrunda gedən döyüşlərdə yoldaşlar şəhid olmuş. Priyev 3 gün tək başına mərmisi bitənə qədər döyüşmüş və qəhrəmancasına şəhid olmuşdur. 44 günlük vətən müharibəsinin 41 gününü qəhrəmanlıqla döyüşmüş, yüzlərlə ermənini məhv etmişdir. Anası həmişə oğlu ilə danışanda, özünü qoru, özünü mənə salamat çatdır deyirdi. Priyev isə anasına, sənin kimi bütün analar övladını mənə əmanət edir. Mən özümü qorusam, onlar kim qorusun deyirdi. Noyabrın 21-i Leytinant Priyev ailəsinin istəyi ilə Zərdabi qəsəbə qəbirsanlığında dəfn edilir. Vatansız olmaz. Kurşundan hiç korkmaz. Hepimiz tek can. Sen daima yaşa Azerbaycan. Yeşil ve kırmızı mavi, bu bizdeki kalbin rengi. Çocuğu, yaşlısı, genci, hepsi cesur halkın sesi. Vatansız olmaz, kurşundan kork. Hep hepimiz tek can, sen daima yaşa Azerbaycan. Kimseden korkmaz, hiç toprak satmaz. Bayrağı heyecan, sen daima yaşa Azerbaycan. Hainler pusuda bekler, askeri nöbet bekler. Evlatlar kayıp olur ama doğruca cennetteler. Vatansız olmaz, kurşundan kork. Hepimiz tek can, sen daima yaşa Azerbaycan. Kimseden korkmaz, hiç toprak satmaz. Bayrağı heyecan, sen daima yaşa. Mətin Baksır, Mətin Ziyyətin mənim əliyim. Bizim bağlı proqramların rəhbərləri arasında dərinin qatları verir. Və mənə səbəblərdən, bizim mühüm əhəmiyyətli bir respublika səviyyəli tədbir olduğundan Cənab Baksır Ziyyətin mənim və qarımızın bir sıra bir mağlı proqramların rəhbərləri. Şəhidimizin dəfin mərasımında iştirak edə bilmir və hamısının adından sizə başlayalım. Çünki dəfin mərasımında
seferberlik ve her şekilde çağırıcı devlet hürmetlerinde Kur'an köbesinin hürmeti olan ben Sezon Uçtaki bundan başka Kur'an köbesinin dersin maminleri Azermer'in, Zahar Mermiş vekilleri bir sıra Rani Sinayet'in hürmetleri vekilleri hamımızın adından, tüm kuballar adından size derin yüzüne başsağlığı verdik. Bizim şehitlerimizin her biri bizim başımızın tacıdılar. Onlar ülkemizin suverenliği, arazi müşerrinin berfi olması uğruna senin canlarından keçirdiler. Müqəddəs şəhidlik zirvəsinə çıxalıblar. Artıq o qəhrəmanımız, zabit şəhid leytinantımız çəkilsin yox. Bütün xalqımızın, bütün Azərbaycan xalqımız, dünyada yaşayan bütün Azərbaycanların övladıdır. Siz başımızı dik tutmalısınız. Çünki onlar bizim sənk 30-dur. Hətta son 200 illik erməni taşınaklarını, mərkür düşmənin xalqımızın başına getirdik. Bütün müsibətlərin qısasını onlardan atmadan aldılar. Xalqımızın uzun illərin 30 illik niskinlə son qoydular. Onların qanlarına, canlarına vətənimizin, ölkəmizin ərazi bütövünü təmin edəcək. Və həmişə siz bilməlisiniz ki, Möhtərəm Prezidentliyi, Silahlı Qüvvələrimizin Azərbaycan komandanı, Cənab İlham Əliyə başqanlarım, Azərbaycan dövləti hər zaman olduğu kimi, bu günlər sonra sizlərin, şəhid ailələrinin, bizim qazilərimizin, ailələrimizin yanında olacaqlar, sizlərə hər zaman yüksək dövlət diqqəsi və qayğısı olacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qəbirlər unutmaz olsun, qazilərimizə Allah şəfa versin, var olsun Azərbaycan xalqı, Azərbaycan dövləti, Silahlı Qüvvələrimizin Ali Baş Komandanı Cənab İlham Əliyev ki, müzəffər ordumuzla birlikdə xalqımızı bugünkü günlərə gətirib. Xalqlar bu yolda bir daha qeyd edir ki, qanlarından, canlarından keçir. Bütün şəhidlərimizə Allah gönə gönə rəhmət eləsin. Bu şəhidimizin, şəhid zabitimizin tabutunun büyüklüyü bu rəngli müqəddəs Azərbaycan bayrağını dövlətimiz adına sizə təqdim edərək sizə xahiş edirəm ki, hər zaman evinizdə ən yüksək, ən müqəddəs yerdə dövlət bayrağınızı saxlayasınız. Bir daha Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Yaşa Azərbaycan. Kimsədən qorxmaz. Heç torpaq satmaz. Sən daima Allah öz dərgahına Azərbaycan. Buyurun cənab, orada kapitan gəldi. Səttərə ölümündən sonra Vətən uğrunda medalı, İgidliyə görə medalı və Xocabənd uğrunda medalı ilə təltif olunmuşdur. Əlbəttə ki, Səttərin döyüş yolu bundan daha artıq medallara layiqdir. İngilis dili müəllimi Acun müəllim isə Səttərin igidliyini Mehdi Hüseynzadə ilə müqayisə edir. Əlbəttə ona görə mənə Səttərin müəllimlərindən biri kimi və ya tanıdığım üçün haqqında sərsuatlarımı paylaşmağı xahiş edəndə əlbəttə razılaşmamaq, yox demək, nə bilim, baxaram demək qeyri-mümkün bir şeydir. Əlbəttə ona görə yox ki, Səttər artıq aramızda yoxdur və ya o şəhid olub ya gənckən həyatını itirib. Əsla. Deyim ki, o böyük hərflərlə qəhrəmandır. Cəsarətli bir oğul və şücaət göstərən bir igiddir. Allah vətən yolunda can qoyun, bütün şəhidlərimizə rəhmət eləsin. Səttər isə igidlik nümunəsidir. Şücaət göstərən, ölümünə belə gülə-gülə cəsarətlə şığıyan və yolunda hamıya dayaq, təsəlli ola bilən bir qəhrəmandır. Bəlağətsiz deyərdim ki, onun döyüş yolu haqqında söhbətləri eşitdikdən sonra mən Səttəri Mehdi Hüseynzadə ilə müqayisə edərdim. Ölümü hər an göz altına alan, vətən uğrunda canını fəda edən, yağıya yerini göstərən bir qəhrəman. Çox dedi qəhrəman. O həm də gözəl qəlbə sahib bir insan idi. İnsanı uğutmağı, təsəlli verməyi bacaran bir insan idi o. Böyük iki yeri bilən, hörmət etməyi bacaran gülər üzsətlər. Çox təəssüf.
Belə sonluğu bilseydim, sənə daha çox sarılardım, Səttər balam. Daima tələsərdi. Demə, zirvələrə tələsərmiş Səttər. O zirvələrə ki, mən, sən, hər hansı birimiz baxsaq, gözümüz qamaşar, görmərik onu. Çünki çox ucalardadır. O elə ucalıqda, o zirvələrdə olduğu üçün yazmaq, nəsə demək, çox-çox çətindir Səttər haqqında. Sözün, kəlmələrin bitdiyi yerdir. Həm demək çətindir, həm də anası Ofa xanıma təsəlli vermək. Kim olursan ol, nə ki olursan ol, çətindir. Ən azından, heç olmasa o zirvəyə yaxın olasan gərək. Leytinantın ən böyük arzusu Şuşanı azad edib, Şuşaya bayraq sancmağı idi. Nə vaxt gəlib bu bayrağımı gözləyirdim, az qalıb, uşaq atacam inşallah. Təbirli olsun inşallah, arda-arda yaxşı xəbərlər gələcək. Priyev əsgərləri ilə də çox gözəl münasibətdə olub. Priyevin əsgərlərindən biri onun haqqında belə deyir. Bilirəm qardaş, o ölməli qardaş deyildi, valla, həqiqətən çox gözəl insan, çox gözəl qardaş, çox gözəl zabit idi. O, nə bilmə, çox ürəyə, gözəl ürəyə malik bir insan idi, həqiqətən. Nə bilmə, Allah onu qəni-qəni rəhmət eləsin, valla. Adını duran bədənin biz-biz olur, ey. Çörək kəsirdi, özü yemirdi, dedi gələ yiyin, valla. Bir təki sağ qarasız, and ol Allah, ancaq onu deyirdi. Dedi, sabitəm, mənim işim budur, mənim bu sənəti. Nə olar, olar, qırlar, qırlar, qalar, qalar. Qismətimdə nədirsə odur, onu da deyirdi rəhməti. Allah onu qəni-qəni rəhmət eləsin, Allah öbürü dünyasını versin inşallah. Allah ailəsinə səbir versin. Polkovnik mayor Priyevnatik Səttərin qəlbini ziyarət edərək, Səttərin üçün son mərmisinə qədər tək başına döyüşdüyünü, necə qəhrəmancasına şəhid olduğunu qeyd etdi. Allah bütün şəhidlərə qəlb rəhmət eləsin. Bu şəhidlərin həqiqətən də, bu cavanın həqiqətən də bizim bu torpağın işğalında çox böyük, həddini atıb böyük rol olub. Demək olar ki, Səttər 3 gün dayanmadan tək başa döyüşüb onları, 3 gün. No, bilirsiniz ki, güc nisbəti yol vermir, ona görə bu cəhətdən, yəni çox böyük zərbə vurub düşmənə. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. O yollar, o yollar Səni bəs nə var Qaytarar, qaytarar Səndən təsəlli Bir zabit mundiri Bir cüt ulduzlu Aylı pagonlar Səndən təsəlli Bir zabit mundiri Bir cüt ulduzlu Aylı vagonlar Ay vermənə Cənab leytinan Ay vermənə Leytinan Xoş müjdəli Bir savaştan Ay vermənə Leytinan Yurdumuz, yuvamız bitip tükenmeyip
kan davamı.